Ukraynanın Dnepr şəhəri növbəti dəfə pilotsuz uçuş aparatı ilə atəşə tutulub. Nəticədə biri körpə olmaqla 6 nəfər yaralanıb. Bu barədə Dnepropetrovsk vilayət hərbi administrasiyasının başçısı Sergey Lisak Telegram kanalında məlumat verib. Dnepr'da vəziyyətin ağır olduğunu deyən Sergey Lisak hava hücumundan müdafiə qüvvələrinin 2 raketi zərərsizləşdirdiyini bildirib. Qeyd edək ki, qalıqların düşməsi nəticəsində mülki infrastruktur zədələndiyindən yanğın başlayıb və sakinlər yaralanıb. Xəsarət alan körpənin vəziyyəti qənaət bəxşdi. O, ambulator müalicə alır. 17 yaşlı gənc oğlan isə orta ağır vəziyyətdə xəstəxanadadır. Bundan əlavə, 15 avtomobilə, habelə ətrafdakı evlərə və xəstəxanaya ziyan dəyib. Rusiya Müdafiə Nazirliyinin iyunun 4-də yaydığı məlumatda isə bildirilir ki, Rusiya hava hücumundan müdafiə sistemləri Belqrad vilayəti üzərində Ukraynaya məxsus pilotsuz təyyarəni məhv edib.